Xarakterimiz maliyyə qərarlarımıza necə təsir eləyir? Nə qədər qəribə səslənsə də, bütün verdiyimiz qərarlar rasional deyil və emosional qərarlar da veririk. Məsələn, herd instinct dediyimiz anlayış, lore dildə desək, küyə düşmək. Yəni şəxslər ətrafdakılar nə eləyirsə, onu təkrarlayır. Özünün hər hansısa bir analizi yoxdur. Məsələn, kənarda olan hamı kriptovalyuta alır, o da yatırım eləyir. Hamı mənzil alır, o da mənzil almağa başlayır. Hamı mənzili satır, o da satmağa başlayır. Bu adlanır herd instinct. Və yaxud da loss aversion dediyimiz anlayış, hansı ki, itirdiyimiz zərərin gələcəkdə sanki qazanca çevriləcəyi ümidi ilə zərərdən ehtiyat eləyirik. Məsələn, mənzil almışıq, görürük ki, qiymət düşür, amma satmırıq ki, gələcəkdə birdən qiyməti qalxar. Kriptovalyuta almışıq, dəyəri düşür, amma biz gözləyirik ki, gələcəkdə bunun dəyəri qalxar. Başqa nümunə deyək, confirmation bias, yəni qərəzli özünü təsdiq. Şəxslər burada nə edir? Hər hansısa bir məlumatı oxuyur və ya özü analiz eləyir. Özünə o qədər inanır ki, kənardan gələn rəyləri, analizləri tamamilə diqqətdən kənar saxlayır, onlara inanmamağa başlayır. Məsələn, düşünür ki, pulu qızılda saxlamaq ən yaxşı seçimdir və yaxud da nəqddə saxlamaq ən yaxşı seçimdir. Mənzil deyil də torpaq almaq ən yaxşı yatırım vasitəsidir və s. və ilaxır. Nə qədər də qarşısına qoysaq ki, bax, analizlər bunu deyir, bu formada eləmək ən azı proqnoz cəhətdən düzgün deyil, şəxslər buna inanmır. Bəs bu məlumatları niyə öyrəndik? Öyrənməliyik ki, bazarda bizə təqdim olunan analiz məlumatları, trendlər, qrafiklər və s. həmişə şəxslər tərəfindən düzgün algılanmır və verilmiş bütün qərarlar rasional deyil. Biz buna hazır olmalı və addımlarımızı buna uyğun atmalıyıq.